Hal-hazırda Tovuz rayonunun Yanıqlı kəndindəyik. Bugün qəhrəman şəhidlərimizdən olan 44 günlük vətən müharibəsinin qəhrəman şəhidi Hüseynov Emin Fərmaylıoğlunun doğum günüdür. Bizlər də hər zaman olduğu kimi Tovuz duran şəhid ailələri birliyi adından şəhidimizin ziyarətindəyik. Allah ruhunu şad etsin, Allah doğmalarına səbr versin. Balaların gel, var olsa kurban. Niye ben bile dememiştim, var olsa kurban. Haberim öyle bir eşimi yalancıklı oldu. Kara gözlü, kara kaşlı oldu. Bana kurban. Ben seninle bile tanışmamıştım. Bizim çok, çok hayallerimiz var. Ben seninle bir getirdim ama nefesle yatmıştım. Bana kurban. Sağ ol, sağ ol. Şeytanır rəcim, Bismillahirrahmanirrahim. Yasin, Vəl-Qur'anin Həkim. İnnəka ləminəl mürsəlin. Alə سراطين المعلومين معوات الآزرين بحق محمد وآله الطاهرين بحرمة سورة المباركة الفاتحة مع الصلوات اللهم صل على محمد وآله محمد بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد اللهم صل على محمد وعلى محمد الله تعالى وخدومز مبارك ياسين سوره مرحوم şəhid, şəhid qardaşımız Emin İbn Fərmaylın ruhunda ali dərəcədə bizdən qəbul eləsin. Allah Teala məqamını ali eləsin. Ağlamadın ki, qoy yemiş. Ağlamaqdan qural qeyir, sizi də ala qurban. Nələ qulaq azıq? Biz onlara sizə çatırım. Ne günlərə qaldıq? Allah müsaade etmesin, balalarımızın hamısını aldım. Allah cəmi şəhidlərimizə ruhunu şad eləsin. Allah ziyarətlərini qəbul eləsin inşallah. Qəhrəman şəhidimiz atanasına səbir diləyirəm. İki körpə balası var bizlərə əmanət olan, Azərbaycan xalqına əmanət olan iki körpə balası var. Allah onları boya başa çatdırsın. Sağlam canına inşallah. Şəhidlərimiz baş tacımızdır. Şəhidlərimizi unutmayaq. Bir Azərbaycanlı kimi, bir Azərbaycan vətəndaşı olaraq hər kəs şəhidlərimizi öz evladı saymalıdır. Çünki bizim şəhidlərimiz tək öz ailəsi üçün, öz balaları üçün canlarından keçmədi. Ümumi Azərbaycan xalqı üçün canlarından keçdi. Onun üçün də ümumi Azərbaycan xalqının borcudur ki, şəhidlərimizin yolunu gözləsinlər, şəhidlərimizin ziyarətini etsinlər. Onları heç bir zaman ziyarətsiz qoymasınlar. Mən həmişə demişəm ki, şəhid ailəsi heç kimdən heç nə istəmir. Şəhid ailəsinin heç nəyə ehtiyacı yoxdur. Şəhid ailəsinin ehtiyacı tək onların şəhidlərinin ziyarət olunmasıdır.
tək onların qapılarının açılması, atananın ziyarət olunmasıdır. Başqa bir nəyəsə şəhid ailəsinin ehtiyacı yoxdur. Birinci Qarabağ müharibəsində Tovuz rayonu qəhrəman bir rayon oldu. 12 iyul döyüşlərində də bunun kimi. Biz 12 iyul döyüşləri başlayanda Tovuzda birlik yaratdıq. Tovuz Turan şəhid ailələri birliyi. Yəni, mən deyərdim ki, Azərbaycanda ilk yaranan birliklərdən biridir. Ona görə, ona əminlikdən deyirəm ki, 12 iyul döyüşləri olanda vətən müharibəsi başlamamışdı. Biz vətən müharibəsindən qabaq bu birliyi yaratmışıq. Bu birliyi də yaratmaqda bir səbəbimiz olubdur ki, mən özüm şəhid qardaşıyam, mən 1-ci Qarabağ müharibəsinin şəhidinin qardaşıyam. Mənim 12 yaşım var idi qardaşım şəhid olanda. Mən anamın məzar daşını tək qucaqlayıb ağladığını görərək böyüdüm. Yəni bu birliyi yaratmaqda məqsədimiz oldu ki, heç bir ana tək qalmasın. Heç bir ana məzar daşının yanında tək qalmasın, tək sızlamasın. Onda ana ikinci səfər ölür demək olar. Ana, biz həmişə səninləyik. Biz həmişə şəhid analar. Biz həmişə bir vətəndaş kimi. Qardaşımın ruhu şad olsun. Cəmi şəhidlərimiz. Həmişə mən Qazan Həsanda da bütün yeminimin başında deyirəm ana qurban. Bütün qardaşlarımın ruhu şad olsun. Hər adına cuma günü. Həmişə onlara birinci deyirəm, İmam Hüseynimə deyirəm ki, siz İmam Hüseyin qulluqçusunuz ana qurban. Mən nə deyim, ayrı. Sözüm həmişə olar oldu, həm də suramı çöyürürəm, fatihələrini verirəm ki, ana quran, ən çox birinci sizə çatan oldu. Allah şəhidə də dəyər verənlər var olsun, canı sağ olsun, əhlarınız ağırmasın. Allah şad günlərə gəlin, bir daha tarihir balam, yeni gəlir balam, toyuna gəlin. Amin, amin. Allah bundan sonra əhlarımız... Heç kimi acı gün göstərməsin. Amin. Mən elə düşünürəm ki, şəhidlərimizə dəyər verməyən insanların ya gərək qanında qarışıq olsun. Ya da Azərbaycan milləti olmasın ki, o şəhidlərə dəyər verməsin. Çünki şükür, düşünəndə ki, hamız bu şəhidlər bizim üçün, hər kəsin, belə deyək, Allah hər ananın balasını, hər kəsi qorusun, amma düşünəndə ki, evladımızın dırnağına bir daş dəyibdir, ona belə dözə bilmirik. Amma bir şəhid anası, bu şəhidin dərdi də tamam başqa olur. Çünki bu, vətən üçün gedibdir. Xəstəlikdən, başqa bir şeydən gedəndə ona valideyn razılaşır, barışa bilir. Amma vətən uğrunda, yəni hamımız üçün, millət üçün canından keçdiyinə görə bu ailənin diqqətsiz qalanda o ailəyə təsir edir. Onun üçün şəhidlərimizi həmişə ziyarət edək, ailələri təqib olmaq. Həmişə şəhidlərimiz yanında olmaq. Hər zaman, hər zaman şəhid ailələri yanında olmaq. Bir vətəndaş kimi. O balalarını yaşadan bilək. Cəmi şəhidlərimizə rəhmət eləsin. Allah şəhidimizin ata-anasına səbir versin. Allah ruhlarını şad eləsin. Nə deyə bilərəm? Bütün şəhidlərimizin ruhu şad olsun. Və mən aniyə də şəhid anasına, şəhid atasına, şəhidimizin yoldaşına Allahdan səbir arzu edirəm ki, səbirli olsunlar. Şəhiddir də. Şəhid elə belə şəhiddir. Şəhid devlət üçün, millət üçün, xalq üçün şəhid olur. Yılmar mənim düz buyurdu ki, dedi ki, şəhid gedib bir avariyyə düşməyib bu. Bu avariyyə düşmədi, bu nədənsə bir olmadı. Mən avariyyə düşənə pis demirəm. Amma xalq üçün, devlət üçün, millətin şəhid olanın dəyərini vermək lazım. Nəinki mülki insanlar, hətta bütün insanlar, bütün, nə deyim Allah, elə məmuru olsun, ya başqa-başqa insanlar olsun, dəyərini vermək lazım, dəyər versinlər. Verən də var, verməyən də var. Verən də sağ olsun, verməyən də sağ olsun. Əliyev, Allahın aqəni qəni rəhmət eləsin, Tovuz şəhərini, Tovuzu o saxladı. Onun sayəsində, onun ətrafında olanların sayəsində biz büyük gündə yaşayırıq. Murad Əliyevə Allah rəhmət eləsin, məkanı cənnət olsun, o da şəhid kimidir. Ona şəhid kimi ad vermək olar. Bütün şəhidlərimizə, Azərbaycan xalqının şəhidlərinə Allah rəhmət eləsin. Emin qızdan gəlindən avurda həyəli bir gözəl oğlan idi. Başını qaldırıb bir insana baxmırdı. Yəni ki, elə avurlu oğlan idi, elə həyalı oğlan idi. Allah hamısına rəhmət eləsin, hamısına məkanı cənnət olsun. Allah şəhidlərimizə rəhmət eləsin. Elmar müəllim demişkən, mən də istəyirəm ki,
Şəhidlərimizə dəyər verənlər daha da çox azdır. Bugünkü gün üçün çox azdır dəyər verənlər. Eyni simalar, eyni üzlərdir, dəyər verən adamlar, eyni adamlardır. Heç artıra bilməmiş hələ ki. Amma artsa yaxşıdır. Amma şəhid ailəsi nəyə ehtiyacı var? Bir dənə mənəviyyata ehtiyacı var ki, mənəvi cəhətdən şəhid ailələrinin yanında olmalıdırlar. O da aidiyyatlı adamlar, aidiyyatlı qurumlar çox vaxtı heç biri olmur. Çox vaxt yox, elə deyərəm ki, 99% olmur. 1% arada belə də gəlib dəyərlər, dəyməzlər. Ancaq əslində olmalıdırlar. Hamısı da onların birinci insani borcudur ki, şəhid ailələrinin yerində olsunlar, şəhid ailələrinin yanında olsunlar, ata-ananın yanında olsunlar. Bizim hər birimizin qavarası qalır. İçimiz yoxdur. Yəni ki, bizim mənəviyyatımız gedib yoxdur. Prosto kimsə də nə baxsa da həyat dayanacaq, o vaxt çıxıb gedəcək, balalarımıza qovuşacaq. Amma bugünkü gün üçün mən şəxs istəyimdir ki, eyni üzdü adamlarıq. Biz hər dəqiqə bir-birimizin yanındayıq. Bunu biraz cəmaat da qoşulmalıdır buna. Buna məmurlar da qoşulmalıdır. Hansı ki, o evlatlarını daldıya soxdular, qoymadılar döyüşə getməyə. Dəlil ədlərini də qayıdıb axıllandırıblar. Həmin evlatların ataları, anaları, onlar gəlib bizi ziyarət eləməlidirlər. Şəhidlərini ziyarət eləməlidirlər. Bir dənə qəbirstanlığa əvvəllər var idi. Bir dənə qəbirstanlığa əhəli mən son vaxtlar görmürəm ki, kimsə də getsin, iki dənə gül qoysun, o valideynsiz. Yoxdur elə şeylər. Əvvəllər hərbi hissələrdən gəlib gedənlər çox idi. İndi yoxdur, seyrəli ucu azalıb. Çox, çox xaiş deyirəm ki, bu cəmaatdan, bu millətdən. Bizi saymaq lazımdır. Bizim dalımızdan gəlib getmək lazımdır. Biz ata-analar elə belə şəhid atası, anası olmamış. Hərəmiz bir evlat vermiş bu dövlət, bu vətən üçün, torpaq üçün. Mən də sinərdim başqaları kimi, o məmurlara çatır bu sözlər, hansı ki, evlatlarını daldıya soxdular, sindirərə. Onlar kimi mən də sinərdim, mən də qoymazdım oğlum getməyə. Ancaq yox, getdi mənim oğlum kişi kimi, kişi oğlu kimi. Əslinin Azərbaycanın başını uzatdı. Lazımdır ki, onların da borcudur ki, lazımdır, yox, borcudur. Bilavasitə borcudur ki, gəlsinlər bizi ziyarət edəcəksiniz. Eləməlidirlər. Tovuz Turan Birliyi adından onlara Şəhid Emin Hüseynov fərmail olunur. Mevlüt gününə yığılmışıq. Mən Allahdan fərmail atıya, İlmara bacıya səbir dözüm diləyirəm. Onun yoldaşı Təranə xanıma can sağlığı arz edirəm ki, belini bərk bağlasın balalarının üstündə həm ata, həm ana olaraq onları böyüsün. Eminin adına layiq evlat böyüsün. Allah şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Qazilərimizə də can sağlığı. Yəni, çox çətindir bugün bizim üçün. Yəni, bizim qəhrəman oğullarımız getdi. 30 ildə alınmayan torpaqlarımızı geri qaytardı. Vətən üçün canlarını fəda verdi. Qanları ilə tarix yazdılar. Ruhları şad olsun, məqamları uca olsun. Amin. Allah atıya, anıya, Təranə xanıma səbir dözüm versin. Bütün şəhid analarına. Xalamızın cənnətdəki dəyişməyinə ad günü mübarək olsun. Bütün şəhidlərimizin yeri cənnət olsun. Atasın, anasın Allah səbir versin, dözüm versin. Amin. Bugün biz burada tutmuş şəhid anələri təmsil edirik. Demin qədər olanımızın yorulu günüdür. Ona görə biz valideynin yanında olmalıdır özümüzü. Boş bildik, həmişə olmalıdır. Həmişə də olmalıyıq. Bu tək bizim borcumuzdur. Bugünkü gündə həyatda yaşayanlar hər birinin borcudur ki, bu evlatların valideynlərinə diqqət yetirsinlər, onların yanında olsunlar, mənəvi dayaq olsunlar. Onlara başqa bir şey lazım deyil. Allah hər bir şəhidimizin yerini, məkanı cənnətdir. Yüksək məqamındadır. Allah onları valideynlərinə səbir versin. Dövlətimizə əmin-amanlıq şükür arzulayaq. Qoy ölkəmizin üzərindən bütün o qarabuluqda çəkilsin, geçsin. Gələcək nəsinlər, bu günlər görməsinlər. Heç bir valideynə qismə qalmasın. Allah səbir versin. Şəhidlərimizdən məqamımızın yerləri cənnət olsun. Allah bütün ailələrə səbir dözüm versin. Allah
Sən ailələrə qorusun ki, nə qədər ailələr yaşayır, şəhidlər yaşayacaq. Çünki həyat elə gətirib ki, şəhidlərimizi yaşadığımız hal-hazır ki, bu gündə ancaq valideynlərdir. Allah hamıya səbir, dözüm versin. Sən mənə sağ ol, hırtlar şad olsun. Hadi. Allah razı olsun. Allah razı olsun. Doğum günün mübarək olsun. Əziz qardaşım.